Belə bir sualı var. Namaz pis işlərdən çəkindirirsə, bəs namaz qılıb 1000 hoqqadan çıxan insanlar niyə düzəlmir? Elhamdülillah. Bəli, belə bir ayə var Quran-Kərimdə. Allah Subhanahu va Teala buyurur ki, "İnna salata tenha anil fahşa vel munkar." Həqiqətən namaz pis və yaramaz işlərdən insanı qoruyur. Belə bir ayə var. Və lakin nəyə görə sualda necə qeyd olunur? Nəyə görə bəzi insanlar namaz qılır, amma bəzi günahlar etməyə davam edirlər? Cavab odur ki, o insan həqiqətən namazı tam qılmır. Ona görə məsələn Quran-ı Kərimdə baxsanız, hətta Peyğəmbər sallallahu əleyhi və səlləm hədislərində tapmarsınız ki, Allah Subhanahu taala əmr edir ki, namaz qılın məsələn. Bir çox ayələrdə Allah Subhanahu deyir ki, "Aqimus salah." Aqimus salah nə demək aqimus salah? Yəni iqamət edin. Yəni namazı necə lazımdır, düzgün formada bütün rukunlarla, şərtlərlə onu həyata keçirdin. Yəni, təxminən Azərbaycanca tərcümə eləsək, mənası budur. Ona görə namaz insan onu normal necə Allah Subhanahu əmr edib qılsa, o onu bütün işlər, yaramaz işlərdən çəkindirəcək. Aydındır? Görürsüz, hətta namazda bir çox namaz qılan insana deyir ki, mən namaz qılıram, fikrim orada burada olur. Düzdür? Ona görə Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, insanlar namaz qılır, kimsə cəmi namazın onda bir savabını götürür. Kimsə yarısının savabını götürür. Kimsə məsələn tam savabını. Neydən asılıdır o? Sən o namaza necə yanaşırsan? Əgər sən yanaşırsan bu namaza ki, sən Allahın qabağında duracaqsan, Allah Subhanahu taala səni eşidir, səninlə danışır. Çünki namaz Allahla danışmaqdır. Allah səni görür. Allah sənin dualarına cavab verir. Sən bu namazdan sonra bir neçə saatdan sonra digər namaz qılacaqsan. Əməlləri düzəltməlisən, günah etməməlisən. İnsan bunu başa düşməlidir. Başa düşməlidir ki, bir neçə saatdan sonra yenə də Allahın qabağında duracaq. Belə halda əgər o onu anlasa, anlasa ki, mən öz Rəbbim qabağında dururam. Hansı ki, bütün əməllərimi görür. Hansı ki, hər bir məzlumun haqqını qoruyur və zalımı cəzalandıracaq. O heç vaxt günah eləməz. Yaramaz işlər eləməz. Çünki bilir ki, Allahın yanında durur. Və lakin əfsuslar olsun, düz ki, bəzi insanlar namazı sadəcə adət kimi eləyirlər. Və yaxud da boynumda da eləyirlər. Fikirləşmirlər ki, Allah Subhanahu taala qabağında dururlar. Ona ki, bəli, belə insanlar barədə hətta hədis var. Peyğəmbər sallallahu əleyhi və səlləm hədislərin birində deyir ki, müflis insan barədə sizə xəbər verimmi? Dedilər, ya Rasulullah, müflis insan o insandır ki, malı, mülkü və övladları itirir. Müflis olur. Deyir Peyğəmbər sallallahu əleyhi və səlləm, o həqiqi müflislik deyil. Həqiqi müflislik, iflas, yəni xeyir əməl eləmək, Peyğəmbər hətta misal gətirir. Deyir, qiyamət günü belə insan olacaq ki, namazlarını qılıb, baxın hədisdə belə gəlib, namazlarını qılıb, zəkatını verib, orucunu tutub, ha? Lakin deyir, qiyamət günü gətiriləcək deyir, bu əməlləri, xeyir əməlləri, lakin onun müqabilində deyəcəklər, filan adama zülm elədi, filan adamı vurdu, filan adamın malını aldı, qaytarmadı, filan kəsi aldatdı. Yəni yaramaz işləri sayacaqlar. Və Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, bütün bu elədiyi yaxşı əməlləri, namazdır, zəkatdır, oruc, hansı ki o eləyirdi, onun savablarını hamısını götürəcəklər ondan və verəcəklər bu məzlum insanlara, kimə o zülm eləyirdi. Deyir, müflislik əsil və budur. Və çox vaxt o qədər zülm eləyir insan ki, hətta bütün xeyir əməlləri məzlumlara verəndə yenə də insan onların haqlarından çıxa bilmir. Onda nə olur Peyğəmbər sallallahu əleyhi və səlləm deyir? Həmin məzlumların günahları ona yüklənir. Görürsüz? Ona görə həqiqətən o namaz qılan ki, namaz qılır və lakin yaramaz işlərini tərk edir, o müflisdir. O müflisdir. Çünki o boyda savabı, o qədər yaxşı xeyir əməli, namazı, o həmin savabı Allah məcbur eləyəcək ona ki, onu götürə bilməyəcək, verəcək başqa insanlara. Ona görə namazı qılmaq, deməli, iqamət etmək lazımdır. Necə Allah Subhanahu Quranda buyurur. Hələ belə eləmək yox. Namaz qıldım desinlər, ya özümə deyim ki, mən namaz qıldım, boynumdan düşdü. Çox müsəlmanlar əfsusları belə yaxınlaşırlar ki, boynumdan düşsün. Belə eləsən, bu sən də bu namazdan faydalanmayacaqsan. Yox, sən namaz başa düşməlisən ki, namaz səninlə Allah arasında bir münasibətdir. Bir vasitədir, bir əlaqədir. Ona görə Peyğəmbər sallallahu əleyhi və səlləm baxın hədislərin birində nə deyir? Deyir, belə namaz qıl ki, hələ bir sənin axırıncı namazındır. Yəni bu namazı qılıb bu dünyadan gedəcəksən. Belə biz namaz qılsaq, ya hər bir hansı bir insan belə namaz qılsa, ki elə bil ki axırıncı namazdır, da ölür bundan sonra. Öldürəcəklər onu məsələn. Mümkündürmü bundan sonra yaramaz işlər eləsin? Yox. Çünki bilir ki, artıq bu namazdan sonra gəlib Allahla görüşəcək, bütün əməllərinə cavab verəcək. Və budur həqiqi namaz. Belə qılmaq elə bil ki, sənin axırıncı namazındır. Bu namazdan sonra Allahla görüşəcəksən. Belə namaz insanı yaramaz işlərdən qorur. Yox, insan adətə görə və boynumdan düşsün deyənə qılırsa, əlbəttə ki, onu yaramaz işlərdən qorumaz. Allah da yaxşı bilir.